Rusya Prezidenti Vladimir Putin Dağlıq Qarabağla bağlı noyabrın 10-da üç tərəfli qaydada imzalanmış sülh sazişinin pozulması cəhdi ilə bağlı xəbərdarlıq edib. Putin sazişin pozulmasının yalnız bir alternativ olduğunu deyib. Bəyanatın icrasını ləngitməyə çalışan insanlar bunu başa düşməlidirlər ki, sazişin pozulmasının yalnız bir alternativi var – müharibə. Əgər Allah qorusun müharibə olarsa, onun qurbanlarının qanları bu razılaşmanı pozmağa çalışanların əllərinə bulanacaq. Qeyd edək ki, Ermənistanda hazırda etiraz aksiyaları davam edir. Bir çox etirazçılar üç tərəfli bəyanatın pozulmasını tələb edir. Etirazçı ermənilərin fikrinə görə Paşinyanı devirdikdən sonra onun yerinə gələcək şəxs bəyanata əməl etməyə bilər. 5000-dən çox itki verən Ermənistanın baş naziri Nikol Paşinyan isə ağır məğlubiyyəti etiraf edərək bu bəyanatı xilas yolu kimi gördüyünü açıqlayıb. Onu da xatırladaq ki, Rusiya Prezidenti Vladimir Putin bundan öncəki çıxışında Ermənistanın Qarabağla bağlı hazırki razılaşmadan imtina etməsi ölkə üçün intihar olardı, demişdi.